değerli izleyiciler, bugün sizlere Balakent Gürcistan Avtomagistralında yol kenarında yerleşen torpaq sahamızı təqdim edəcək. Videoya sonuna kadar bakın, xahiş edirəm. Deməli, torpaq sahəmiz qeyd etdiyim kimi Balakent Gürcistan Avtomagistralında yol kenarında təxmini olarak 10-15 metr bir məsafədə yerleşir. 10 sokdan ibarətdir. İndi sizlere ümumi olarak her bir tərəfin video təqdimatını verəcəm. Deməli, belə deyək, yol kənarında qapımız olacaqdır. 5 metrdən torpaq sahəmizə yol veriləcək dostlar. Yəni, bu ərazilər həqiqətən də yaxşı bir ərazilərdən hesab olunur. Balakən mərkəzinə cəmi 300-500 metr bir məsafə var. Keçək ümumi olarak her bir tərəfində, daxili ilə sizləri tanış edib. Bəyəndiyiniz təqdirdə şirkətimizlə əlaqə saxlama olur. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. Əlavə olaraq əlaqə saxlamaq istəsəz, bütün sosial şəbəkələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Deməli dostlar, onu da nəzərinizə çatdırın ki, ekranda gördüyünüz hər 3 nömrədə WhatsApp mövcuddur. Buyurun, ətraflı olaraq daxili ilə sizləri tanış edib, keçid alaq videoya başlayaq. Deməli dostlar, bu gördüyünüz hissə ümumi olarak torpaq sahəmizə gedən yol olacaqdır. Yəni bu hissədə yol kimi nəzərdə tutub sahibi. Yəni buradan ümumi olarak torpaq sahəmizə gedən yol olacaqdır. Yəni qapınızı istəsəz ümumi Balakent Gürcistan avtomagistralından yerləşdirə bilərsiniz. Deməli bu ərazilər həqiqətən də yaxşı bir ərazilərdən hesab olunur. Həm Balakent şəhərinə təxmini olarak 500 metr bir məsafədir. Torpaq sahəniz də indi sizlərə təqdim edəcəm. Bu hissələrdə olacaq dostlar. Ümumi olarak 10 sotdan ibarətdir. 10 sot torpaq sahəsi, bir sotu da 2500 manat olarak əldə edə bilərsiniz. Yəni bu ərazilərdə gözəl bir evin inşasını apara bilərsiniz. Torpağımızın da məqsədli təyinatı həyat yanı torpaq sahəsidir. Yəni torpağı aldıqdan sonra gözəl bir evin inşasını apara bilərsiniz. Deməli su, qaz, işıq ərazilərdə vardır. Çünki ümumi olaraq Heydər Əliyev prospektinə yol kənarına düşən hissədir. Bu barədə əlavə çətinliklə rastlaşmayacaqsınız. Kanalımıza abunə olun. Qeyd etdiyim kimi hər bir videolarda əmlakla bağlı hər hansı bir çətinlik yaranıbsa üzünüzü AX Qrup şirkətinə doğru tutun. Şirkətimiz vasitəsilə sata bilmədiyiniz əmlakı tez bir zamanda təqdimatlı şəkildə çəkilərək həm Azərbaycanın daxili, xarici hər bir tərəflərdə göstərilərək əmlakınızın tez bir zamanda satılmasına nail olunur. Deməli, gördüyünüz kimi bağı, bağçası, alma, bütün meyvə ağaçları vardır daxilində. Gözəl bir torpaq sahəsidir. Əldə etmək istəyirsinizsə, AX Qrup şirkəti ilə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Hər birinizin diqqətinizə görə minnətdaram. Sağ olun.